Yani doğrudan da belə maraqlı bir his keçirdirəm. Çünki Ardasa 6 il bundan qabaq biz Quzanlıda oynuyorduk. Və nə vaxt deyirdim ki, nə vaxtsa yani artıq belə Xankəndidə, Şuşada, bu bölgələrdə də futbol oynayacağım. Və həmişə elə bil ki, gözləyirdim ki, bu nə vaxtsa baş verəcək. Və günləri o gün gəldi çatdı ki, uçuruq Füzuliyə, oradan da gedəcək Xankəndi oyuna. Uşaqlarla danışıram, legionerlərlə danışıram. Yəni başa salıram ki, yəni doğrudan da biz hara gedirik, çox maraqlı bir yerdir. Yəni çox belə deyim də bütün millət gözləyirdi ki, nə vaxtsa biz orada gedib oynayacağıq. Çünki özümüz də yəni o bölgənin təmsilçisiyik. Və əlbəttə ki, yəni hər kəs dərk eləyir bunu və sevinirlər ki, yəni biz gedirik artıq orada ilk oyunumuzu keçirdirik.